Atlayacağım. Lakin belə səhvlərə yol vermək olmaz. Müdafiədə səhv yol verdi başqa qoçlarımız və İsveç İmma komandası bir an belə olsun fikir verirsiniz və başqa qoç federasiyasından bizə bildirdilər ki ölkə çempionatında kümayə qədər gərgin və maraqlı olacaq. Bamba özündən var və 3 qalıq atış əfslər olsun 2 qalıq üzv istəyəmədi 2 18 fərd 6 hala inir əziz tamaşaçılar. Çok gergin mübarizə. İsveç İmmasının daha bir ucumu və budur. Anton Sak 3 bu adil dəlev onun karşısına dikkatini əziyyat göstərir. Yunus Şerefko, Yunus Şerefko da kim görsü saxlayır. Bəli, və bildirir ki qayda pozuntusu baş verdi. Bunun boyu ötürür. Bu isə Yunus Şerefko'dur. Onun atışı geri dəqiq olur və Çağır Bakşev onun karşısını kesmeye çalışıyor. Anton Sak. Şartı evet. Bu an etkili diyebilirsin. Ve sağına çift etkiye vermedi. Hepsler olsun. Üç kalı kalır. Başka bir yere geri geçiyor. Çağır Bakşev gözlemeye. Çağır Bakşev'in karşısında. 55 yaşlı tanıştılar. Her günü de böyle değil. Kamadamız 5 kalı kalır. Martin Baumbach'da 3 kalıp dəqiq atış 74-58 İsveç İmması artıq atışların Dersi səsinə bakıcılar Məsli mənasında İnanılı təsir bağışladı. Yüksək səviyyəli oyunu maaş etdirdi və düşünürəm ki Top səbətdə Evet Fuad onun qarşını kesməyə çalışır Çak Və top akıl etirməcəkdi İkilər Azərbaycan yığma komandası ucundadır Fuad Mirtəliyev Fuad Mirtəliyev onun qarşısında Martin Balbaq gətir Zahar Paşayev Çak